90-cı illərin əvvəllərində Azərbaycanda baş vermiş hadisələr, hakimiyyət uğrunda gedən müharibə, milli xəyanət, satqınlıq və digər bəd əməllər bax, bu vəziyyəti yaratmışdır. Və biz bilirdik ki, biz layiqik bu qələbəyə, bilirdik. Və bir də demək istəyirəm, çıxışımın əvvəlində mən bunu dedim, mənim üçün prezident kimi başlıca vəzifəm ölkəmizi gücləndirmək və ərazi bütövlüyümüzü bərpa etmək. Və sizin üçün də çox çətin idi, çünki sizin yaşadığınız ölkələrdə erməni diaspor təşkilatları var, siz ermənilərlə istər-istəməz hansısa ünsiyyətdə olursunuz, görüşürsünüz ya da ki, haradasa tədbirlərdə bir yerdə olursunuz. Mən başa düşürəm ki, sizin üçün çox ağır idi bu dövr. Ancaq bugün vəziyyətdən başqadır. Bugün alnımız açıqdır. Bugün üzümüz gülür. Bugün başımız dikdir. Və həmişə belə olacaq.